Salam əziz izləyicilər. Kanalıma xoş gəlmisiniz. Videonu izlərkən abunə olmağı və bəyənə düşməyi unutmayın. Abunə olun ki, mənə dəstək olun. İzlədiyiniz üçün təşəkkürlər. Bu gün ekler bişirdim. Çox gözəl, ləzzətli bir ekler alındı. Buyurun, izləyin. Bunun üçün qazana bir stəcan, bir də stəcanın yarısına su tökürük, qaynamış su. Qaşığın yarısından ruzadırıq və 100 qram kərə yağı əlavə edirik. Odun üzərinə bunları həryana qədər qaynaya qaynayanda qab qod alırıq və bir stəcan un əlavə edirik. Qasan dibi belə olmalıdır. Belə olanda demək xəmir yaxşı ağlanır. Bam xodda yaxşı-yaxşı qarışdırdıqdan sonra onu başqa bir qava alırıq və soyumasını gözləyirik. Onu bir dəfə isəylə çalırıq. Soyandıqdan sonra beş yumurtanı bir-bir ora əlavə edərək yaxşıca çalırıq. Bunu yaxşı çalmaq lazımdır. Qaxı çalınsa iplər də gözəl alınacaqdır. Artı hazırdı. İndi isə krem torbasına yığırıq və onu yağlı kağızun üzərinə forma verərək qoyuruq. Kim necə istəyir, uzunsov, yumru, necə istəyirsiz, o özünüzdən asılıdır. O formanı verə bilərsiz. İndi isə kremi hazırlayırıq. Kremi hazırlamaq üçün bir qutu qatılaşdırılmış süd, skuşonlu bir qutu və bir stəkan da süd. 180 ml südü ora əlavə edirik və yaxşıca qarışdırırıq. 2 yumurta 4 qaşıq un əlavə ediləcək. Göstərdim ki, bilin ki, qaşıq təpəlmə yox. Necə göstərdim, o cür. 4 qaşıq un əlavə edirik. Və yaxşıca qarışdırırıq ki, topalaşmasın. Odun üzərinə qoyub onu pişənə qədər qarışdırarax. Artıq baxın, hazırdır. İndi isə bunu başqa bir qaba alırıq. Ki soyması üçün tam soyumalıdır. Üzərinə bir dəstəc bağlayırıq və qoyuruq içində əznəni yapışana qədər örtürük ki, üzəri qurumasın. Tam soyuna qədər bunu gözləyirik. Artıq soyudu. Ona bir başqa şəkərli vanilin əlavə edirik və qarışdırırıq. Otaq temperaturunda yumşalmış 200 qram çərə yağını yaxşıca əvvəlcə çalırıq. Ağaranə qədər çalırıq. Sonra bişirdiyimiz həmən kremi qaşıq-qaşıq ora əlavə edərək çalırıq. Az az qaşıq-qaşıq əlavə edirik və çalırıq. Sovuq gözəl krem alındı, kremimiz hazırdır. Epirlər də hazırdılar. indisə onlara arasını kəsib kremi içinə qoyuruq. Eklerlərin kremi çox olanda çox yaxşı və ləzzətli olur. Hələ görə də çalışın ki, içinin kremini çox eləyəsiniz. Və şokolad, ərimiş şokoladı üzərinə üzürərək çəkirəm. Siz də istəsənsiz elə-belə şokolada batıra bilərsiniz. Artıq hazırdır. Siz də hazırlayın, yeyin. İzlədiyiniz üçün təşəkkürlər. Abunə olmağı və bəyəni tuşuna vurmağı unutmayın. Sağ olun.